44 günlük vətən müharibəsində şəhidlik zirvəsinə ucalanların xatirəsini əbədləşdirmək üçün müxtəlif addımlar atıldı. Ancaq bu həyətin təşəbbüsü digərlərindən fərqlənir. Bəli, Binəqədi rayonu ərazisində yerləşən Şövkət Məmmədova 8 ünvanındayıq. Bu ünvandakı sakinlər öz həyətlərində şəhidlərin xatirəsini əbədləşdirmək üçün nəinki lövhə hazırlayıblar, eyni zamanda burada bulaq istifadəyə veriblər. Ən maraqlısı isə ondan ibarətdir ki, düzdür, bu binanın sakinləri arasında şəhidlik zirvəsinə ucalan yoxdur, amma bütün şəhidlərin xatirəsini əziz tutmaq üçün onlar belə bir addım atıblar. Daha bir maraqlı məqamı vurğulamaq istəyərdim. Bu binada yaşayan sakinlər həm bulağı, həm də bu gördüyünüz lövhəni öz hesablarına ərsəyə gətiriblər. Uzun müddət bu binada yaşayırıq. 44 günlük vətən müharibəsi zamanı bizim də binaların sakinləri müharibədən çox təsirləndik. Az da olsa şəhidlərimiz qarşısında öz borcumuzu yerinə yetirmək məqsədi ilə qərara gəldik ki, onların əbədləşdirmək məqsədi ilə bir güşə yaradaq. Güşə yaratdıq və eyni zamanda onların şərəfinə qulaq tikdik burada. Proyektin təşəbbüskarı hamısı binanında yaşayan gənclərdir. Öz maddi hesablarına da çox kömək elədilər, binanın abadlaşdırma işlərinə çoxlu köməklik, dəstək verirlər. Çox razıyıq, bina sakinlərinin, əsas, ələl xüsusda gənclərdən çox razıyıq. Allah şəhidlərimizə rəhmət eləsin. Bulaq haradasa 20 günə başa gəldi, hamının iştirakı ilə. Suyu vermişik artıq, sakinlər istifadə edir, ehsandır. Allah şəhidlərimizə rəhmət eləsin. Allah onların ruhu qarşısında hamımız baş əyirik. Onların hesabına torpaqlarımız alındı. Çinarə, elə sənin də gördüyün kimi şəhidlər bulağında qələbənin rəmzi olan xarı bülbül də əks olunub. Bundan başqa sakinlər tərəfindən bulağın gecə işıqlandırılması məsələsi də düşünülüb. Belə ki, gördüyünüz kimi bulaqda lampa yerləşdirilib ki, hansı ki gecə vaxtı bulaq tam işıqlandırılır. Bundan başqa bir vurğu istəyərdim, xüsusi vurğulayım onu ki, bulaq çox qısa müddətə ərsəyə gəlib və eyni zamanda sən xarı bülbülü qeyd etdin. Burada bulağın üzərində xüsusi ornamentlərlə işləmələr də var. Mərmərdən hazırlanan bu bulaq binanın kiçik sakinlərinin də sevimli məkanına çevrilib. Biz bu hazırladığımız hər şeylərdə onların elədiyi milyonda biridir. Yəni bizim hər elədiyimiz hər bir şey. Bu bulağı hazırlamışsınız, onun qorunmasına da diqqət edirsiniz. Əlbəttə ki, yəni məhəllədə uşaqlarla oyun oynayanda belə bu bulağa hörmətimizi, öz qayğımızı göstərdik. Oynayıb gələndən sonra əlimizi yumaq üçün bu bulaqdan istifadə edirik. Tozunu silirik, təmizləyirik. Qoparmayın şəhid adlı yaramı. Düşmənlər duymasın bu fəryadı. Bilmirəm sevinim ya ağlayım mı? Adım tarixlərə yazdı şəhidlər. Vətən bizi yetişdirib bu ellərə yolladı, bu torpağa qurban deyib Allaha ismarlandı, boş oturma çalış dedi, xidmət elə vətənə, südüm sənə halal olmaz, sən baş əysən düşmənə. Hər dərdimin ayaq izi var, bu zəfər bayrağı ordu tükənsin, keçdiyi yerlərdə dağlar yamaclar onun huzuruna salam gətirsin. Bina sakinlərinin belə bir addımı bir daha sübut etdi ki, yaşından, cinsindən, sosial mövqeyindən asılı olmayaraq şəhidlər hər birimizin yaddaşında daim yaşayacaq. Elə bizi bura gətirən səbəblərdən biri bu idi. Çinarə Vaqif, Şükürverdiyev, Bilurə Mikayılı, Emin Əhmədzadə, Tele Səhər.